Demək, Səidə Bəkir qızının müğənni Niyamla olan fotosunu paylaşanlar var. Yazırlar ki, Səidə Niyamla bahalı bir restorandadır. Bunu edən hər kəs şərəfsiz və vicdansızdır. Çox ləyaqətsiz adamlarsınız. Sözüm bunu edənlərədir. Foto bilirsinizmi necə çəkilib? Mən sizə deyim. Səidənin illər əvvəl bir verilişi var idi. Verilişində də mətbəx rubrikası var idi. Təsəvvür edin ki, bir studiyadır. Studiyanın bir kənarında bir mətbəxdir. Veriliş bitəndən sonra verilişinə gələn qonaqla Niyamla mətbəxin qarşısında durub foto çəkdiriblər. Vəssalam. İndi o fotonu dönüb dolaşıb tamam başqa cür təqdim etməyə çalışırsınız. Çox iyrənc görünürsünüz, bilirsinizmi? Çox iyrənc. Özünüz heç toya gedəndə bir müğənnilə yanaşı durub foto çəkdirməyibsiniz. İndi düşünün ki, kimsə o fotonu götürür, sizin yazdığınız başlıqla paylaşır. Xoşunuza gələrmi? Budurmu Səidə ilə apardığınız mübarizə yolu? Bu yolumu seçdiniz. Tamam. Dediyi sözlər, fikirlər sizi qane etməyə bilər. Xoşunuza gəlməyə bilər. Tənqid edə bilərsiniz. Amma iffətli bir qadına belə bir şər böhtan atmaq nə deməkdir? Bu ləyaqətsizliyin ən pik nöqtəsidir.